Yox, bəs bizə torpaq nə olacaq? Əkinlər biz hara qoyaq, hara saxlayaq? Əkinlər torpağı Biləsuvar icra hakimiyyəti verib. Get Biləsuvar icra hakimiyyətinə torpağımız. Biləsuvardan olan təsərrüfat sahibləri deyirlər ki, Biləsuvar rayon icra hakimiyyəti 7 saylı qəsəbə adlanan ərazidə heyvandarlıq örüş üçün nəzərdə tutulmuş bələdiyyə torpaqlarını yerli əhalinin əlindən alıb rüşvət qarşılığında sahibkarlara verib. Buna etiraz edən təsərrüfat sahiblərini isə polis zor və tədə yolu ilə ərazidən uzaqlaşdırmağa çalışıb. Traktor buraxmayın içəri. Traktor buraxmayın içəri. Heç nə istəmir ya kişi. Hə, yaxşı, əlini çəkə. Götür bu maşını. Əlini çəkə. Hə, gəlmir. Hə, nə edirsən sən? Hə. Gəlirəm mən. Hə, heç yerə getməyin. Sabah yat qarpını var. Qarpını var. Dağılışın, dağılışın. Bizə gələsiniz mən. Ağrısı saç gəl gedin evə. Ağacım ver, ağacım ver. Tamam, tamam, yaxşı. Get ağacı götür, yer götür, yerə. Akşı yer götür. Hamımızın ünsiyyəti var, hamımız bir-birimizi tanıyırıq. Köpdən ənə bizdikdə. Bax, buradan belə bizdikdə. Adama yer götür, şey, yer, yer götür. Yox, köpdə biz 5-10 qoyun saxlıq. Nətə onu? Hara saxlayaq bizi? Başa keçir, başa keçir. Ana, keçir. Köpdən ənə bizdikdə, buradır bizim. Ha, bura gəl. Gəl bura. Gəl bura. Bağa gəl. Bu köçünə bu şöbədə tədbir edir. Baba gəl. Götür, götür, götür. Ay, kesme. Ay, götürün. Gel lan, hani kolu gelin. Tamam, yürü. Burada sen motoru götürün. Tamam, gel lan. Lan lan, yap ara. Hadi. Tamam, can. Gel buraya. Gel, ben burada yer mal alacağım. Ay, gel yer mal alırsa yer götür, yer mal alacağım. Gelsin, gelsin, yer mal alamadım. Ben evde ben yer getir, traktörün yanına git. Ay, mı diyeyim ben traktörüm, traktörüm yan diyorum. Ben evde değilim ben bir şey diyorum. Çağırırlar mal aldım. Benim elin sahiden de kalkıp kalkıp. Çığırma, ben biri de yoktu çıkarsın. Vay be. Gel. Ay burada karış koy tarım buradan görmüyor. Hala koyun zava yesin. Məsələ ilə bağlı Biləsuvar rayon icra hakimiyyətindən mövqe öyrənmək istəsək də, zəngilərimizə cavab verən olmadı.